Hörmətli izləyicilərim, bugün sizə elə bir gözəl ev təqdim eləyirəm. Ev yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsində. Məhəmmədlinin Quruğunda yola yaxın, binalara yaxın, yolu qapısına kimi asfalt olan gözəl bir həyət evimiz satışdadır. Qiymət 108 min manat, 8 min manat sənəd, kupça, ipotekada yararlıdır. Qapısına kimi asfalt. Çölü də sizə təqdim eləyim. Baxın, gözəl bir yerdə yerləşir. Yola yaxın, 2 sotun içərisində 4 otaqlı həyət evimiz satışdadır. Padvalı qupquru, keyfiyyət, qoşa daş, beton kəmər hamısı mövcuddur. İşıqlı evdir. Qəşəng lak vurublar. Par par parıldayır. Gəl gəl deyir adama. Gözəl belə bir güzgü. Sağda evin mətbəxi yerləşir. Mətbəx mebeli yığılıb hazır. Xanımların sevdiyi yer gözəl də mətbəxdə yerdə qalır, stol qoymağa rahatlıqla da gezmək olar. Evin qonaq otağıdır. Qonaq otağının pərdəsi, lüstrası asılıb hazır. İstilik sistemi kombidir. Qiymət 108 min manata qoymuşuq, endirim olunacaq. Səhifədən gələn alıcıya 1, 2 və 3, 3 yataq otağı, bir zal, mətbəx, sanitar qovşağından ibarətdir. Təcili satılır. Şəhərdən gələnlər, söküntüdən gələnlər, ev satanlar, ayağınız palçıq istəmirsiniz, kanalizasiya istəyirəm, səliqəli məhəllə olsun, nə bilim, kanalizasiya olsun, yaxşı ev olsun, baxın, bu da sizə həmin ev. Girib yaşayacaqsınız. Qiymətdə də qəşəng endirim olunacaq səhifəmdən gələn alıcıya. Təcili satılan evdir. Tələsin qalan ev deyil.